Salam dəyərli tələbələr. Bu videoda sizlərə proqram təminatına aid ikinci sınağımızın izahını verəcəm. İkinci sınağımız deməli belə bir sual ilə başlayır. Örtük proqramlarının funksiyasıdır. Bir-bir variantları oxusaq, səbətdə əməliyyat örtüklərindən gedir. Virusların yaradılması örtük proqramının funksiyası deyil. Məlumatların bərpası da örtük proqramlarının funksiyası deyil. Disklərin ehtiyat surətlərinin yaradılması, bu backup adlanan Diskdə olan məlumatların ehtiyat surətini yaradır. Bu backup adlı utilitenin funksiyası idi. Şəbəkənin bərpası da təbii ki, örtük proqramının funksiyası deyil. İstifadəçiyə yeni interfeysin təqdim edilməsi, bəli, bu örtük proqramının funksiyası və onun xassələrindən, xüsusiyyətlərindən biridir. Odur ki, E variantını düzgün cavab kimi götürməliyik. Sual 2. Alqoritmli proqramı maşin dilinə çevirən proqram necə adlanır? Alqoritmli proqramı maşin dilinə çevirən proqram Translyator adlanır. Ümumilikdə adı translyatorlu 2 növü var: kompilyator və interpretator. Bunların da hər birin bundan əvvəlki sınağın izahında qeyd eləmişdik. Sual 3. Aşağıdakı fikirlərdən hansı doğrudur? Disk və disketlərdəki səhfləri tapıb aradan kaldırmaqı ScanDisk proqramı həyata keçirir. Tamamilə doğru cavabdır. İkinciyə baxaq. DriveSpace proqramı diskdə informasiyanın optimal şəkildə yerləşməsini təmin edir. Səhvdir. Bu informasiyanı sıxaraq diskin ehtiyat hissəsini elə bir artırır. İnformasiyanı sıxır, diski daha da genişləndirir ki, ora daha çox biz informasiya onun tutumunu artırır, belə deyək. Odur ki, bu səhvdir. Optimal şəkildə yerləşdirilməsini disk defragmenter həyata keçirir. Odur ki, bu səhvdir. Video təqdimatların hazırlanması üçün prompt proqramından istifadə olunur. Səhvdir. Prompt tərcümə proqramıdır. Deməli, bu da səhvdir. Yalnız hər hansısa Bir konkret maşın üçün nəzərdə tutulan deyil, aşağı səviyyəli dil adlanır. Aşağı səviyyəli proqramlaşdırma dilləri də 2 dənə idi: AutoCode və Assembler. Əsasən bunların adını öyrənmişdik biz. Aşağı səviyyəli. Bir də var idi, günümüzdə istifadə olunan yüksə səviyyəli proqramlaşdırma dilləri. Və burada yazılan yalnız hər hansı bir konkret maşın üçün nəzərdə tutulan deyil, aşağı səviyyəli dildir. Bu tamamilə düzgün ifadədir. Bu tərifi də yadda saxlaya bilərsiniz. Ace cavab zip arxiv fayllarının genişlənməsidir. Tamamilə doğrudur. Bunlar da winace var idi orada, cab var idi, 7 zip var idi, winzip var idi. Bunlar da hamsı arxiv fayllarının genişlənməsidir. Arxiv proqramları və onların genişlənməsi də məhz burada yazılanlardır. Deməli, hansılar doğrudur deyirsə, o zaman 1-i, daha sonra 4-ü və 5-i düzgün cavab kimi götürməliyik. 1 4 5 Sual 4-ə baxaq. Kompüterin işini idarə edən əsas vasitə əməliyyat sistemləridir. Əməliyyat sistemlərsiz kompüterimizi təsəvvür edə bilmərik. Mətn redaktoru olmasa da olar kompüterdə, həmçinin elektron cədvəldə olmasa da olar. Proqram hazırlama sistemi, bu, ümumiyyətlə belə bir anlayış keçməmişik. Biz antivirus proqramları olmasa da kompüterimiz işləyər. Amma kompüterin işini idarə edən nədir əsas? Əməliyyat sistemidir. Odur ki A variantı düzgün cavab kimi götürməliyik. Növbəti sualımız MS Office proqram paketinə daxil olan proqramlar hansılardır? MS Office paketinə, proqramlar paketinə deməli, Excel aiddir, Avast antivirus da aiddir, Publisher aiddir, daha sonra Access verilənlər bazası idarəetmə sistemi aiddir, Notepad aiddir deyil, WordPad də aiddir MS Office proqramına, Paint də aiddir. Paint standart proqramdır, amma MS Office proqram paketinə daxil deyil. Word a aittir, MS Word, PowerPoint, MS PowerPoint bunlara aittir. Adobe və WinRAR-da bunlar tamamilə yanlışdır, ofis proqramları paketinə daxil deyil. Deməli 1, Excel 4, yəni 1, bu hissədən yazıram, 4, ondan sonra bir daha doğrusu 3 4, çünki Publisher-ə aittir. 1 3 4, ondan sonra gəlir burada 8 9 1 3 4 8 9 düzgün cavabımız olmuş olar. Sual 6-ya baxaq. Hansılar veb sənədlərə baxış proqramlarıdır? Veb sənədlərə baxış proqramları yəni söhbət brauzerdən gedir. Opera brauzerdir. Götürəcəm bunu. Clipper və BBC-ni götürməyəcəm. Mozilla Firefox brauzerdir. Götürəcəm. Windows Explorer proqram deyil, bələdçidir. Bunu götürməyəcəm. Internet Explorer isə götürərdim, amma Windows Explorer isə götürməyim. Google Chrome Bu brauzerdir, prompt tərcümə proqramı Lotus 1 2 3 adlanan bir proqram var, elektron cədvəl redaktoru, Netscape nəviqator, bu da brauzerdir. O zaman birincini götürəcəm Operanı, 3-ü Mozillanı, ondan sonra Google Chrome-u, yəni 5-i, bir də 8 Netscape nəviqatoru götürəcəm. 1 3 5 8 düzgün cavabımız olmuş olar. Suol 7. Proqramlaşdırma dillərini seçin. Sokrat tərcümə proqramıdır. Bunu götürməyəcəm. Ada proqramlaşdırma dilidir. Delphi bu da proqramlaşdırma dilidir. Lox Lotus Electron cədvəldir. Unix əməliyyat sistemidir. C++ bu proqramlaşdırma dilidir. Pascal da, həmçinin Python da burada proqramlaşdırma dilidir. Deməli 2 3 6 7 8. 2 3 6 7 və 8 düzgün cavabımız olmuş olar. Unix demək əməliyyat sistemi oldu. Əsi, Lotus Electron, cədvəl, EC, Sokrat da tərcümə oldu. Tərcümə. Aha, bunları da bilmiş olduq. Geri qalanlar proqramlaşdırma dillərinə aiddir. 2 3 6 7 8. Növbəti gəlir 8. Hansı aşağı səviyyəli alqoritmik dildir? Alqoritmik dillər, aşağı səviyyəli alqoritmik dillər, assembler bir də autocoddur. Burada Fortran-dır, Pascal-dır, Basic-dir, Algol-dur. Bunların hamısı yüksək səviyyəli proqramlaşdırma dilləridir. Təbii ki, bunları mən götürməyəcəm. Assembler isə aşağı səviyyəli alqoritmik dildir. O da ki, C variantı düzgün cavab kimi götürməliyəm. Sual 9. Əməliyyat sistemi ilə istifadəsinin asan işləməsi üçün hansı köməkçi proqramlardan istifadə olunur? əməliyyat örtüklərindən istifadə olunur. Əməliyyat sistemləri üzərində yaradılan əməliyyat örtükləri istifadəçi ilə əməliyyat sisteminin qarşılıqlı əlaqəsini daha rahat bir şəkildə həyata keçirməyi təmin edir. Məs bu da örtük proqramına aiddir. Əməliyyat örtükləri də qeyd eləmişdik ki, əmirli, yəni mətnli formada bir də qrafiki, yəni obyekt yönlü formada olmuş olur. Günümüzdə istifadə olunan Əməliyyat sistemləri və əməliyyat örtükləri qrafik interfeysə malikdir. Ona görə düzgün cavab D variantı götürmüş olarıq. 10-cu suala baxaq. Backup proqramı nə üçün istifadə olunur? Tələbələr bilməlidir ki, backup proqramı utilitdir və bu proqram diskdəki informasiyanın ehtiyat surətini yaradır. Odur ki, A variantında diskin optimallaşdırılması üçün istifadə olunur. Bax bu disk defragmenterdir. Disk defragmenter Mhm. Mm daha sonra diskdəki informasiyanın ehtiyat surətini yaradır. Tamamilə düzgündür. Bu elə backupun tərifidir. Backup. Daha sonra C variantı əməliyyat sisteminin çatışmayan zərlərlərini özündə birləşdirməklə istifadəçilərə yeni interfeys təqdim edir. Bu əməliyyat örtüyünün tərifidir. Diskdəki faylları sıxıb daha kiçiyi fayl nüsxələri yaradır. Belə deyə, bu hər hansısa bir utilitə aid deyil, amma söhbət burada sıxmaqdan gedirsə, bu arxiv proqramlarının Ola bilər, yaradır, Aha, bu, aid ola bilər, kiçik nüxsləri yaradır, kopyasını. A, bu arxa proqramlara aid ola bilər. E variantı əməliyyat sisteminin əməli yaddaşdan xarici yaddaşa geri yüklənməsini təmin edir. Bu da təbii ki, backup proqramının funksiyası deyil. O zaman düzgün cavab bir dənə B variantı qalır ki, B variantından biz bilirdik ki, artıq diskdəki informasiyanı ehtiyac sürətini yaradan backup utilitidir. Düzgün cavab B variantı. 11. MS Office tətbiqi proqramlar paketinə aid deyil. MS Access aiddir. 2 saniyə. Aşağıya gələk, ekran döndü. MS Access təbii ki, ofis proqramlarına aiddir. Öyrənmişdik, MS Access nə işi görürdü? Verilənlər bazasını idarə edirdi. OneNote proqramı var ki, bu da MS Office proqram tətbiqi proqram paketinə aiddir və biz əksər vaxtı bundan istifadə etmirik. Adətən çox istifadə olunmur. Excel elektron cədvəl redaktorudur. Paint təbii ki, tətbiqi proqram paketinə aiddir, amma MS Office tətbiqi proqram paketinə aidd deyil. O zaman Painti biz düzgün cavab kimi götürməliyik. Bu aidd deyil. Outlook da elektron poçtlarla işləmək üçündür. Deməli, düzgün cavab bizdə MS Paint olar. 4 dənəsi MS Office proqramlarına aiddir, amma MS Paint MS Office proqramlarına aidd deyil. Düzdür, MS Paint adı altında gedir, amma MS Office proqramı Tə, yəni ofis proqramlarının tərkibinə daxil deyil. 12. Aşağıdakılardan biri doğru deyil. Virus ziyanverici proqramdır. Tamamilə düzgündür. Arxivator informasiyanı sıxan proqramdır. Tamamilə düzgündür. Paint qrafik redaktordur. Bəli, özü də raster redaktordur. Yəni piksellərlə işləyir. Oracle cədvəl prosesorudur, səhvdir. Oracle bizdə hə, VBC idi. Bu cədvəl proqressoru deyilir. Cədvəl proqressorları və ya elektron cədvəl redaktorları bizdə Excel idi, Lotus 1-2-3 idi, SuperCalc idi, Calc idi bir də Quattro Pro idi. Amma Oracle cədvəl proqressoru deyil, deməli bu doğru deyil. Linux isə əməliyyat sistemidir, bu da düzgündür. Deməli D variantı bizdə bir dənə düzgün olmayan variantdır. 13-ə gələk. Digər 4 düymədən fərqlənən proqramı müəyyən edin. Bax, burada qrafiki redaktorlar elektron cədvəllər, mətn redaktoru, bir də ekspert sistemlər. Baxmayaraq biz ekspert sistemləri keçməmişik. Amma biz bilməliyik ki, ekspert sistemlər də tətbiqi proqram təminatına aid olan bir kateqoriyadır. Adını yaddağınızda saxlamaq kifayət edər. Amma söhbət burada arxivatordan gedirsə, biz bilirik ki, bu tətbiqi proqram paketinə aiddir. O zaman arxivator bizdə düzgün cavab kimi götürülməlidir. Növbəti sualımız 14-cu sual. .MSDOS əməliyyat sisteminin örtüyüdür. MSDOS əməliyyat sisteminin deməli örtüyü Norton Commanderdir. Ona görə A variantı düzgün cavab olar. Linux əməliyyat sistemidir, örtük deyil. Operating System ikidir, bu əməliyyat sistemidir. Oracle Vivistdir, MS SQL serverlə bu da Vivistdir. Deməli düzgün cavab bizdə bir dənə qalır Norton Commander. Bu Commander ilə örtük deməkdir. Norton Commander MSDOS əməliyyat sisteminin örtüyüdür. Əgər deyəsə, növbəti sualımıza, sonuncu sualımızdır. Aşağıdakılardan hansı sistem proqramlarına aid deyil? WinRAR arxiv proqramıdır, sistem proqram təminatına aiddir. Disk Defragmenter utilitdir. Deməli, arxiv proqramına, e, arxivi nəyindir, utilitlərə aiddir. Windows əməliyyat sistemidir, konkret olaraq növündə yazmayıb burada. Yəni amma hər halda Windows əməliyyat örtüyü də var, Windows cavək əməliyyat sistemi də var, Windows əməliyyat sistemi də var. Yəni onun növləri var. Heç bir halda bu sistem proqram təminatından kənara çıxmayacaq. Macintosh biz qeyd edəmişik ki, Apple şirkətinin əməliyyat sistemidir və bizdə bir dənə prompt qaldı. Deməli, prompt bilirik ki, biz tərcümə proqramıdır və bu sistem proqramına aid deyil. O zaman düzgün cavabımız bu olmuş, olacaq. D variant. Və bu da 15-ci sualın cavabı. Çalışmaq lazımdır ki, sınaqlarda variantlara bir-bir nəzər yetirək, çünki Yəni variantı ancaq düzgün cavabı tapdım, keçdim. Bəli, düzgün yaza bilərsiz, burada heç bir qəvahət yoxdur. Sadəcə digər variantları təhlil etsək, daha yaxşı nəticə göstərərəm imtahanda. Bu da bizim proqram təminatına aid olan ikinci sınağımızın izahı.